Hər kəsə salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Uzun illərdir küslü olan müğənilər, Fədaya Laçın və Tacir Şahmalıoğlu yenidən bir araya gəliblər. Axşam az xəbər verir ki, ifaçılar Moskvaya toyların birinə birlikdə dəvət olunublar. Onlar gecə boyunca duetlər oxuyub, səmimi görüntülər nümayiş elətdiriblər. Birlikdə olan videoları Tacir Şahmalıoğlu sosial media hesabında paylaşıb. Fədaya Laçın isə öz sosial media hesabının hekayə bölməsində görüntü paylaşaraq Tacirlə toyların birinə birlikdə düşdük. Oxumaq sənət başqa şeydir sözlərini yazıb. Qeyd edək ki, Fədaya Laçın ilə Tacir Şahmalıoğlu illər əvvəl duet ortaqları olublar. Hətta onların eşq yaşadıqları da iddia edilib. Fədaya Laçın həbsə düşdükdən sonra ifaçılar arasında mübahisə yaranıb. Tacir Şahmalıoğlu Fədaya Laçının müəllimi mən olmuşam sözlərini işlədib. Fədaya Laçın və bacısı İlahə Fəda isə müəllimi sən olmuşsan, ona görə indi həbsdədir kimi sözlərini işlədərək bir-birləri arasında mübahisə yaşayıblar. Görüntüləri sizlərə təqdim edirik. Buyurun, izləyin, kanalımıza abunə olub, dəstək olmağı unutmayın. Hələlik!